Salam, hər vaxtınız xeyir olsun dəyərli dostlar. Bugün sizə 4 aprelin astroloji proqnozunu demək istəyirəm. Amma proqnozdan öncə sizlə bir şey məsləhətləşmək və bir tövsiyəm eləmək istəyirəm. Mənə çox zəng vururlar, yaxud da gördüyünüz gibi YouTube kanalında da rəylər yazırlar ki, bu məlum koronavirus problemi nə vaxt bitəcək, bu insanlar bu bəlalardan nə vaxt qutaracaq. Yalnız onu deyə bilərəm ki, aprel ayında doğrudan da evdə qala bilsək, may ayında artıq nəsə qurtulmağa doğru gedə bilərik. Necə ki, Çin özünü qurtulmuş hesab elədi. Amma içəridə, niyə içəridə olmağın da səbəbi təkcə virus deyil, başqa şeylərdir. Əgər bir o gündə çıxışımda dedim, 1 milyard 200 milyonluq Hindistan özü təcrid olunub, hamı evlərə doluşdusa, bütün günü küçələrdə yaşayan insanlar, demək ki, başqa səbəb var, amma riayət eləmək lazım. Tək bizdə olsa 100 yerə yozmaq olardı. Əgər Paris də belədirsə, nə bilim, İngiltərədə bomboşdursa, London kimi şəhər, nə bilim, New Yorkda boşdursa, Washingtonda bomboşdursa, qoy Bakımızdan başlamış, digər bölgələrimiz də boş olsun, hamı evdə otursun. Demək ki, nəsə bir səbəb var. Elə güman edin ki, bir asteroid var. Asteroid, zəhəri bir asteroid gəlib parçalan və onun, belə deyim, radiasiyası yerə səpələm, ancaq göydən yerə tökülür və bizim bədənimizə dəyərsə ağır bir virus ola bilər. Bir anlıq bunu düşünün və bayra çıxmayın. Yəni, o mənada mən çox maraqlanan bilirsiniz ki, müxtəlif mənbərdən bir anlıq yenə deyirəm, elə bilin ki, bu mikrob deyil, başqa şeydir, göydən yağan bir zəhərdir. Ona görə küçədə olmamaq lazımdır ki, yəni bu özümüz bir tərəfə, bizə keçərsə o virus başqalarına, bizdən də başqalarına, ünsiyyət olduğumuz adamlara daha çox keçə bilər. İkinci istəyim də budur ki, sizdən istədiyim, onsuz da yazırıq proqnozları, adam belə qarır, ya gəlin belə məsləhətləşir, sizin rəyləriniz mənim üçün vacibdir, ya gəlin yazaq, elə doğrudan da astroloji göstəricilər nə göstərilirsə, bugün səfər üçün yaxşıdır, qonaqlıq üçün yaxşıdır, işə düzəlmək, işləmək filan. Ya olduğu kimi elə çatdırım, yaxud da dayandıraq başqa söhbət edək. Hər günün, nə bilim, bürcün müxtəlif ənənələrindən, müxtəlif xüsusiyyətlərindən danışaq, yaxud da bəlkə bir psixoloji duruma görə, ovqata görə proqnoz verək. Bir vaxtlar mən Bürçlər adlı qəzet çıxardırdım. Orada fəaliyyət qaraskopu, təbabət qaraskopu, sevgi, məhəbbət qaraskopu, səyahət qaraskopu. Təxminən belə 6-7 növ biznes də var idi onun içində. Verirdik. Deyirəm, bəlkə yenə hansısa məlum hər yerdən insanlar təcrid olunub. Birisi sonra hansısa bir jurnalist götürüb deyə bilər ki, baxın, yaxud da gözü götürməyənlər də baxın, deyir ki, səfərə çıxmaq üçün, əgər ölkədə fövqəladə rejim yaranır az qala, amma bu belə bir proqnoz verir, o da düz deyil. Biraz deyirəm bəlkə bir yolunu fikirləşək, yolunu tapaq, ondan sonra nə desəz onu eləyək. Çünki adam yazır, onu reallaşdırmaq mümkün olmayandan sonra boşuna, niyə mən bunu hesablamasına aparım ki, yaxud da sizə boşuna qulaq asasınız, bəlkə bir başqa bir variantda deyək. Amma ona görə də 4 aprel proqnozlarını oxuyuram sizə. Yəni, bəlkə də axırıncı dəfədir. Hələ ki, yəni bu dönəmdə. 4 aprel 2020-ci il. Qoç bürcü. Tez-tez oxuyacam, narahat olmayın. Artıq 4 dəqiqənizi aldım. Qoç bürcü. Astroloji göstəricilər sevindirici xəbər eşidəcəyinizi bildirir. Ola bilsin ki, ürəyinizcə olan təklif də alasınız. Belə məqamlarda tərəddüd etməkdənsə qəti qərar çıxarın. Bəzən riskin də əhəmiyyəti böyük olur. Buğa bürcü. Maddi problemləriniz olsa da fəaliyyətinizlə bağlı müsbət nüanslar olacaq. Aldığınız hər bir təklifi razılıqla qarşılayın. Sevdiyiniz adamlara qarşı ittiham irəli sürməyin. Əkizlər bürcü. Günün ümumi mənzərəsi gərginliklə müşahidə oluna bilər. Amma xırdaçılığa meyil etməsəniz, eləcə də ölçülü-biçili danışsanız, bəlkə də gözlənilən sıxıntılardan qurtula bilərsiniz. Xərçəng bürcü. Qərarlarınızda qəti olsanız, ulduzlar sizə hə deyəcək.
Yaxın günlər üçün nəzərdə tutduğunuz planları həyata keçirməkdə dostlarınızın dəstəyindən bəhrələnməyiniz vacibdir. Şir bürcü. Gün boyu mənfi yüklü ay bürcünüzdə olduğundan qarşınızda duran vəzifələri həll etmək üçün şansınız azdır. Gərgin abhava, daxili süslük və səhətinizdəki problemlər sizə mane ola bilər. Qız bürcü. Ümumi süslüyünüzü nəzərə alıb, siz əsas vaxtınızı istirahətə yönəldin. Üstəlik, bugün hansısa ciddi cəhdinizin reallaşma ehtimalı yoxdur. Günün ikinci yarısında mübahisələrdən yayınlanın. Tərəzi bürcü. Təxminən saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər ümumi ovqatınız qənaət bəxş olacaq. Əzimkarlığınızı artırsanız, hətta şəxsi büdcənizdə artım da labüddür. Nahardan sonra isə mübahisəyə cəlb oluna bilərsiniz. Əqrəb bürcü. Bürcünüzün ən ideal günlərinin startı məhz bu təqvimlə, yəni aprelin 4-dən etibarən startı verilməyə başlayacaq. Narahatçılığınıza o qədər də ehtiyac yoxdur. İştirakçı olduğunuz hər bir sövdələşmə uğurla nəticələnəcək. Oxatan bürcü. Fəaliyyətinizdə pasivlik mümkündür. Bunun səbəbini başqalarının ayağına yazmaqdansa öz səhvlərinizi realizə edin. Sizə dəstək və məsləhət verən adamlara arxa çevirməyin. Oğlaq bürcü. Qarşınızda aprel ayının ən əlamətdar təqvimi dayanmaqdadır. Amma gərək səhətinizə fikir verəsiniz, maraqlarınız xatirinə əzimkarlığınızı artırın və ətrafda özünüzə rəğbət qazanın. Su tökən bürcü. Olduqca romantik bir gün yaşaya bilərsiniz. Sadəcə olaraq bunun üçün mövcud məişət problemlərini unudub daha bəşəri ideyalara sökənməlisiniz. Müəyyən miqdarda qazanç da mümkündür günün ikinci yarısında və nəhayət sonuncu bürcümüz balıqlar. Ümumi çalarlarına görə bu təqvim mənfi müstəviyə daha çox yaxındır deyə bilərik. Bütün görüş və müzakirələri, ciddi planları təxirə salmağınız məsləhətdir. Saat 15-16 arası, yəni 3-dən 4-ə qədər aldanma ehtimalınız da var. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.